Rusiya-Ukrayna savaşının əvvəlindən qərb liderləri xeyli ehtiyatlı, təmkinli. Bəzi hallarda hətta bəziləri qorxaq mövqe seçirdilər və bu səhv hesablamalarla bağlı idi. İndi artıq 2 ildən çox vaxt keçib bu savaşın başlanmasından və bu gün təhlil edib o qənaətə gəlmək olar ki, ilkin mərhələdə çox avtoritetli hərbi mərkəzlərin, analitik mərkəzlərin, siyasətçilərin yanaşmaları da özünü doğrultmadı. İki cür səhvə yol verildi. Bir-birinə daban-dabana zidd olan iki cür səhv vardı. Biri ondan ibarət idi ki, bir tərəf çox hədsiz ehtiyatlıq eləyirdilər ki, ay amandı, Rusiya ilə münasibətləri gərginləşdirməyək, Rusiya dünya savaşına çıxar, nüvə savaşına çıxar, NATO ilə savaşa girər, eskalasiyadan çəkinmək lazımdır. Bu təbəqə siyasətçilər Rusiyanın imkanlarını şişirdirdilər. Deməli, onların Rusiya haqqında məlumatları dəqiq deyilmiş. Onlar boşuna qorxurdular Rusiyadan. Və 2 il, 3 aylıq savaş göstərdi ki, Rusiyanın elə bir potensialı yoxdur ki, NATO ilə savaşsın. Rusiyanın elə bir potensialı yoxdur ki, bütövlükdə Avropaya, ABŞ-a təhlükə yaratsın. Baxın, Rusiyanın olan deməli, bütün ən müasir, ən effektiv silahları istifadə olunub Ukraynada. Və balaca Ukrayna ilə hələ 2-3 ayda bacara bilmir. Ona görə deməli, birinci həmin bu ehtiyatlılar, hansılar ki, Rusiyanın hərbi imkanlarını çox abartmışdılar, Putinin belə deyək, radikallığını həddindən artıq yüksək dərəcədə qiymətləndirmişdilər, ondan daha avantürist mövqe gözləyirdilər, onların gözləntiləri özünü doğrultmadı. Və məlum oldu ki, vaxt var idi ki, adicə tank verməyə tərəddüd eləyən Qərb, sonra nəinki tank, hətta Patriot hava hücumundan müdafiə sistemi kimi qərbin ən müasir silahlarını və F-16-ları belə verməyə razılaşdılar və Rusiya heç bir eskalasiya, gərginlik yarada bilmədi. Çünki onun başqa çarəsi yoxdur. Deməli, bu mövqedə olanlar, yəni Rusiyanın güya qıcıqlandırmamaqdan ötürü, Rusiyanı daha böyük gərginliyə təhrik etməməkdən ötürü, ayağını həmişə əyləcdə saxlayan o qərb siyasətçiləri başa düşdülər ki, yanılıblar. Rusiya o qədər də böyük bir potensial sahibi deyil. İkinci qisim yanılanlar da vardı. İkinci qisim yanılanlar 2022-ci ilin payızındakı Ukrayna ordusu əks hücumla Xarkov vilayətində böyük əraziləri Rusiyadan azad elədi. Rusiya həmin döyüşlərdə 500-ə qədər tankı qənimət olaraq itirdi. Yəni onu Ukrayna partlatmadı, vurmadı, yandırmadı. 500-ə qədər tankı əldə elədi Rusiya ordusundan, vurub partlatdıqlarından, yandırdıqlarından əlavə. Yəni, bu qədər uğurlu bir əks hücum əməliyyatı oldu Xarkov istiqamətində və Rusiya-Ukrayna sərhədinə çıxdılar, Sum vilayətini və Xarkov vilayətini azad elədilər, Xerson şəhərini azad elədilər və onda da başqa bir qrup yenidən həvəsləndi ki, prinsip etibarilə çox ağır silahlar verməyə Ukraynaya ehtiyac yoxdur, Rusiya ərazisini vurmağa ehtiyac yoxdur. Elə yüngülbari Ukraynaya bir silah versək, özü bir neçə aya Rusiyanı məğlub eləyəcək. Baxın, bax, bu hesablamada səhv çıxdı. Əslində, gerçək nə çıxdı ortalığa? Gerçək o çıxdı ortalığa ki, Rusiya bir çox qərb politoloqlarının, hərbi ekspertlərinin, siyasətçilərinin düşündüyü qədər güclü və təhlükəli deyil. Amma bir çoxlarının da düşündüyü və hesabladığı qədər zəif deyil. Deməli, Rusiya elə bir vəziyyətdədir ki, hərbi güc baxımından, əlbəttə ki, onun NATO ilə, Birləşmiş Qərb ilə savaşmaq şansı yoxdur. Hətta bu yaxınlarda vaxtı ilə o Böyük Britaniyada Litvinenko-nu öldürtməyi tapşırdıqları FSB agenti, indi onu deputat seçiblər, Lagavoy, özü Rus. Deməli, televiziyalarda dedi ki, biz axmaq olmalıyıq ki, NATO ilə müharibə eləyək. Bizim hərbi gücümüzlə, insan resurslarımızla, iqtisadi resurslarımızla NATO ilə müqayisə oluna bilməz. Təsəvvür eləyin. Yəni, Rusiya siyasətində əli qana batmış bir siyasətçi belə. Yəni, daha ondan radikalı yoxdur. Onun haqqında hökm var. Onu prinsipli harada görsələr tutacaqlar. O Interpolun axtarışındadır. Onu qərb insan ölümündə, terrorda ittiham eləyir. Hətta belə bir siyasətçi də etiraf edir ki, Rusiyanın o potensialı yoxdur ki, Birləşmiş Qərbə savaş aparsın. Ona görə deməli, bu birinci proqnozlar özünü doğrultmuyub, amma o qədər də asan hazır uyğun da deyil Rusiya ki, sən elə kənardan duracaqsan, bir neçə yüz tank verəcəksən Ukraynaya və bununla da Rusiya məğlub olacaq. Elə də deyil.
İndiki vəziyyət çıxdı ortalığa ki, 2 il müddətinə müharibənin uzanmasından Rusiya rəhbərliyi avtoritar rejim istifadə elədi. Avtoritar rejimlərin savaş vaxtı müvəqqəti üstünlükləri olur. Uzun müddətli olmur bu üstünlüklər. Və savaşın taleyini çox vaxt həll eləyə bilmir. Amma ilkin mərhələdə müvəqqəti üstünlükləri olur. Nədir bu? Onlar qeyri-populyar qərarlar verə bilirlər. Xalqla hesablaşmadan istədikləri qərarları sürətlə qəbul etdirirlər. Hansı qanunu qəbul etmək lazımdır? Bir gündə qəbul etdirirlər. Səfərbərlik məcburi şəkildə inzibati yolla həyata keçirirlər. Resursları xərcləmək heç kimdən hesablaşmadan xərcləyirlər. Ukraynada gördünüzmü səfərbərlik haqqında qanun neçə ay müzakirədən keçdi və Ukrayna buna görə nə qədər itirdi? Amma Rusiyada belə bir təhlükə yoxdur. Avtoritar rejimdir və onlar istədiyi qərarı Putin qəbul etdirə bilir. Və ondan istifadə edib rejim nə elədi? Rusiyanı sürətlə hərbi relsə keçirtdi. Həm iqtisadiyyatını, həm hərbi sənaye kompleksini, həm səfərbərliyi, hamısını hərbi relsə keçirdi. Və indi Qərb belə bir fakt qarşısında qalıb ki, Rusiya iqtisadi baxımdan hələlik tükənmir, insan resursları hələlik tükənmir, hərbi potensial hələlik tükənmir və əgər Rusiyaya imkan verilsə ki, bu savaşda qalib çıxsın, Rusiya hətta savaşdan əvvəlkindən güclü çıxar savaşdan. Niyə görə? Burada biraz paradoksal görünə bilər. Çünki savaşın gedişində Rusiya ordusu həm qiymətli təcrübə toplayır. Baxın, bütün savaşlar həddindən artıq ordular üçün qiymətli təcrübədir. Məsələn, bizim Azərbaycan ordusunun zabitləri də, demək ki, Allah eləsin ki, heç vaxt daha o təcrübə onlara lazım olmasın, amma 2-ci Qarabağ savaşında çox qiymətli təcrübə toplayıblar. Savaşmayan ordunun elə bir hərbi təcrübəsi olmur. Rusiya ordusunun həmin o sümükləşmiş zabit tərkibi artıq o təcrübəni toplayıblar. Hərbi sənaye kompleksi də səhvlərindən öyrənə-öyrənə silahları təkmilləşdirir. Baxın, savaş başlayanda demək olar ki, heç bir puaları, sihaları olmayan Rusiya indi kifayət qədər müasir pualardan istifadə edir. Radioelektron mübarizə vasitələrini çox təkmilləşdirib, aviasiyasını, dəqiq bombalarını, raketlərini çox təkmilləşdirib. Yəni, Rusiyaya imkan verilsə ki, Ukraynaya savaşdan qalib çıxsın, o ordusunu daha da böyüdərək, silahlarını daha da müasirləşdirərək, hərbi sənayesini daha da kütləviləşdirərək çıxar bu savaşdan və savaşdan sonra Qərb qarşısında 2022-ci ildə olduğundan bir neçə dəfə güclü Rusiya görər. Buradan nə nəticə çıxır ortalığa? Deməli, NATO üzvü olan ölkələr Rusiyanın bu savaşda Ukraynaya qalib gəlməsinə imkan verə bilməzlər. Bu həyatı məsələ də olar üçün. Çünki dediyim kimi, burada neytral çıxmaq imkanı yoxdur bu savaşdan. O əvvəlki status quo-ya qayıtmaq imkanı yoxdur. Rusiya bu savaşda ya məğlub olmalıdır, yaxud da güclənib çıxacaq. Və bu güclənib çıxmanın bədəlini əlbəttə ki, Avropa ölkələri, Qərb ölkələri, NATO üzvü olan ölkələr ödəməli olacaqlar. Ona görə də görünür orada daxili bir qərar var ki, Ukrayna indiki resursları ilə bu savaşda Rusiyanı məğlub eləyə bilməz. Rusiyanın da qalib gəlməsinə imkan vermək olmaz. O zaman nə eləməli lazımdır? Yeni radikal addımlar atılmalıdır və o yeni radikal addımlar atılır. İki hissədən ibarət bu yeni radikal addımlar. Biri, sizin vurguladığınız kimi artıq NATO üzvü olan 11 dövlət aralarında xeyli müasir silah sistemləri olan dövlətlər var. Böyük Britaniya kimi, Fransa kimi, Niderland kimi, İsveç kimi, Finlandiya kimi, Çexiya kimi, Kanada kimi müasir silah sistemləri olan dövlətlər, hamısı birlikdə 11 dövlətdir bugünə qədər, bunlar artıq razılıq veriblər ki, Ukrayna həmin dövlətlərin silahlarından Rusiyadakı hərbi obyektləri vura bilər. Bu bir inqilabi bir qərardır. Həqiqətən də bu yeni bir mərhələ başlayır. Yadınızda varsa və bizim diqqətlə izləyən izləyicilərimizin də yadında varsa, bir neçə ay bundan öncə mən açıqlamışdım ki, əsl savaş hələ bundan sonra başlayacaq. Baxın, əsl savaş daha böyük, daha qanlı, daha böyük orduların üz-üzə gələcəyi, daha böyük dağıntılara səbəb olacaq savaşlar indi başlayır hələ. Və ona görə də bu ölkələrin raketlərindən, başqa hücum silahlarından, Rusiya ərazisindəki obyektlərin vurulması yeni bir mərhələdir. Müasir silah sistemləri olan ölkələrdən yalnız ikisi hələlik tərəddüd edir. Bu üç növbədə ABŞ-dır, hansı ki, deməli, ATACMS raketləri çox effektivdir. Görürsünüz yəqin son günlərdə
müxtəlif sosial şəbəkələrdə paylaşılır. Kırımdakı aerodromlar, hərbi bazalar, gəmilər necə vurulurlar həmin bu atakamslar vasitəsilə. Deməli, bu çox güclü və dəqiq silahdır. 300 kilometrə qədər məsafəni əhatə edir. Hələlik Kırımdakı hərbi obyektlərin sıradan çıxarılması üçün istifadə olunur və hələlik Rusiya ərazisindəki hərbi bazalara atılmasına ABŞ razılıq verməyib. Amma orada tərəddüd başlayıb. Artıq dövlət katibi Antony Blinken açıq şəkildə bizim vaxtaşırı öz qərarlarımızı redaktə edib situasiyaya adaptasiya olunduğumuzu bəyan edib. Yəni, işarə edib ki, situasiya indi tələb edir ki, biz qərarlarımıza yenidən baxaq. Deməli, ABŞ administrasiyasında çox ciddi müzakirə gedir. Dövlət katibi artıq Ukraynaya belə bir razılığın verilməsinə tərəfdardır. Hələlik milli təhlükəsizlik məsələləri üzrə prezident köməkçisi etiraz eləyir. Amma gedən kampaniyada, xüsusilə də ABŞ-ın Böyük Britaniya kimi, Fransa kimi, Polşa kimi, Niderland kimi və digər önəmli müttəfiqləri bu qərarı verib ABŞ-a ardıcıl çağırışlar etməsindən görünür ki, deməli, bir gün ABŞ da bu qadağanı götürəcək. Eləcə də eyni tərəddüdü Almaniya yaşayır. Həmin o böyük dövlətlərdən, müasir silah sistemləri olan ölkələrdən bir də Almaniya hələ tərəddüd edir. Amma artıq Macronla görüş zamanı Almaniyanın kansleri Scholz da qapını araladı ki, biz bu qərara yenidən baxa bilərik. Deməli, yaxın vaxtda artıq ABŞ və Almaniyadan da bu qərar gözlənilə bilər. Amma hələ biz bunu buraxaq bir neçə həftənin öhdəsinə. Hətta tutaq ki, ABŞ və Almaniyanın raketlərindən istifadə olunmasın. Bilirsiniz ki, bir ildən artıqdır ki, Ukrayna Böyük Britaniyanın Storm Shadow və Fransanın Scalp raketlərindən istifadə edir. Harada istifadə edirlər? Kırımda. O raketlər nə qədər məsafəni vurur? 250 km məsafəni vurur. Atakamslar 300 km məsafəni vurur. Taurus raketlərini versələr Almaniyanın 500 km məsafəni vurur. Amma bu 250 km azdır mı? Artıq Ukraynanın kart blanşı var. 250 kilometrlik məsafədə Rusiyanın içindəki, yəni tarixi torpaqlarındakı Rusiyanın hərbi obyektləri vura biləcək. Hələlik nəyə görəsə başlamayıblar buna. Hansı ki, artıq razılıqları var. Həmin dövlətlər razılıq veriblər. Amma bu silahlardan Rusiya ərazisində istifadə olunanda bu böyük dəyişikliyə səbəb olacaq. Hansı dəyişiklik? Gəlin bunu biz təsəvvür edək. Fərqi yoxdur, hansı raketlərdən istifadə olunacaq. Bax, tutaq ki, hələlik 300-500 kilometrdən söhbət getmir, 250 kilometr məsafəni vuran raketlərdən, hansı ki, bugün qərarı var, nağdır bu. Deməli, həmin bu 250 kilometr məsafəni vuran raketlərdən Ukrayna istifadə eləyəndə, bu o demək olacaq ki, Rusiyanın qərb cinahında, Ukrayna ilə sərhəddə yaxın vilayətlərindəki hərbi obyektlər də hamısı vurulacaq və həmin o vilayətlər indiki Kırımın vəziyyətinə düşəcək. Nə deməkdir Kırımın vəziyyətinə düşmək? Yəni, oradakı hərbi obyektlər ya vurub dağıdılacaq, ya da oradan qaçacaqlar. Yəni, oradakı aerodromlardakı təyyarələr ya vurulub yandırılacaq, ya onlar köçürəcəklər Rusiyanın dərinliklərinə. Həmin bölgələrdəki hava hücumundan müdafiə sistemləri ya vurulub dağıdılacaq, yaxud köçürüləcək Rusiyanın dərinliklərinə. Və beləliklə nə baş verəcək? Cəbhə xəttindən 200-300 kilometrlik məsafədə Rusiyanın ciddi ambarları qala bilməyəcək, ciddi hərbi bazaları qala bilməyəcək, ciddi hava hücumundan müdafiə vasitələri qala bilməyəcək, təyyarələrin havaya qalxacağı aerodromlar işləməyəcək bu qədər məsafədə. Və bu nəyə hazırlıqdır? Bilirsiniz, bu nəyə hazırlıqdır? F-16-ların gəlişinə hazırlıqdır bu, əslində. Nəyə görə bu indi baş verir? Çünki F-16-ların gəlişinə hazırlıqdır. Bununla, deməli, Ukraynanın müttəfiqləri nəyə nail olur? Deməli, maksimum Rusiyanın o hava hücumundan müdafiə sistemlərini Kırımda olduğu kimi ya sıradan çıxardırlar, ya da qovurlar onu Rusiyanın dərinliklərinə. Beləliklə, Rusiya-Ukraynanın cəbhə xəttinin yaxınlığında bir neçə yüz kilometrliyində Rusiyanın nə aviasiyası olacaq, nə hava hücumundan müdafiə sistemi olacaq. Onların hamısı məcburdurlar, çəkilsinlər Rusiyanın dərinliklərinə. Bu nəyə görə lazımdır? Bu F-16-ların cəbhə xəttində səmərəli istifadəsindən ötürü lazımdır. Yəni, o F-16-ları Ukraynaya vermirlər ki, sonra Rusiyada onu rahat şəkildə S-400-lər, S-300-lər vasitəsilə vursun, sıradan çıxarsın. Əlbəttə, onların içində vurulanlar olacaq. Amma onu qərb ölkələri maksimum çətinləşdirirlər ki, o imkanlar olmasın. Baxın, bu yaxınlarda çoxunuz xəbər tutdunuz yəqin ki, İsveç
ən müasir deməli hərbi uçan, əslində RLS demək olar, təyyarələri verdi. Hansılar ki, bunların radarları 500 kilometr məsafəyə nəzarət edir. 500 kilometr, çox böyük məsafədir bu. Deməli, o radar sistemlərindən iki təyyarə verdi artıq Ukraynaya. Onlar işləyəcəklər F-16-larla. Deməli, həmin o iki uçan radar, obrazı belə deyək, 500 kilometrlik məsafədəki bütün obyektlər haqqında məlumatları toplayıb verəcək F-16-lara, yaxın məsafədə Rusiyanın nə hava hücumundan müdafiə sistemləri, yəni S-400, S-300 və s. olmayacaq, nə də təyyarəsi ola bilməyəcək. Onlar məcburdur çox uzaqdan gəlməyə. Uzaqdan gələndə o radarlar xəbər verəcək və F-16-lar onları qarşılayacaqlar vaxtında. Baxın, bax, belə bir böyük bir hadisə baş verir. Ona görə də Rusiya rəhbəri çox pərtdir. Onlar həddindən artıq çox pərtdirlər. İkinci hadisə nədir? İkinci radikal hərəkət vaxtı ilə Makron deyəndə ki, biz ordu daxil edəcəyik Ukrayna ərazisinə, çoxları belə biraz bunu ciddiyə almırdılar. Amma biz ilk gündən deyirdik ki, bu realdır. Artıq Ukraynanın baş qərargahının rəisi müvafiq sərəncanı imzalayıb, Sırski və Fransanın ilk 150 nəfərlik hərbi təlimatçıları artıq Ukraynaya yollanacaqlar. Bəlkə də yollanıblar. Deməli, biz onu dəqiq bilmərik. Amma artıq hüquqi baxımdan Ukrayna təsdiq elədi ki, biz Fransanın hərbi təlimatçılarını hərbi hissələrimizə, təlim, məşq mərkəzlərimizə buraxırıq. Bu nə deməkdir? Unsuz da bu kampaniya təzə başlayanda elan olunmuşdu ki, Fransa təqribən 1500 nəfər ilkin mərhələdə təlimatçı göndərəcək. Nə təlimatçısıdır bunlar? Bunlar ilk növbədə hərbi təlimatçılardır. Bəs necə kömək edəcəklər Ukrayna ordusuna? Bir tərəfdən həmin o yeni səfərbərliyə cəlb olunmuş insanların təliminə kömək edəcəklər. Bilirsiniz, bir var ki, məsələn, 1500 nəfər Ukraynanın təcrübəli zabiti bu təlimləri keçsin. Bir də var ki, onu fransız deməli, zabitlər o təlimləri keçsin tərcüməçilərin köməyi ilə. Amma həmin o 1500 nəfər təcrübəli döyüşən zabit yollansın cəfər xəttinə. 1500 əskərdən getmir söhbət, 1500 zabitdən. Bu, bilirsiniz, böyük bir qüvvədir. Bu ilkin mərhələdir. Amma sonra artıq bu say arta da bilər. Başqa nəyə istifadə olunacaq həmin o fransız və digər ölkələrdən gələn hərbçilər? Hava hücumundan müdafiə sistemlərini idarə edəcəklər. Qərb texnikasının təmiri ilə məşğul olacaqlar. Ən müasir avadanlıqların idarə və təmirində onlar kömək edəcəklər Ukraynaya. Dediyim kimi, təlim və üstəgəl bu kampaniya biraz da dərinləşsə, Belarusla sərhəddə gəlib yerləşsələr, orada Ukrayna məcburən 30-40 min nəfərlik ordu saxlayır. Ki, hər ehtimala qarşı birdən Belarus bu savaşa girər. O 30-40 min nəfərlik ordu da azad olar. Görürsünüzmü, bu çox radikal qərarlardır qərb tərəfindən və açıq etiraf eləyək ki, faktiki savaşın taleyini dəyişə bilən qərarlardır. İndi siz sual verirsiniz, haqlısınız ki, bəs Rusiya oturub gözləyəcəkmi, nə edəcək? Oturub gözləyəcəkmi ki, NATO-nun raketləri ilə, bombaları ilə Rusiya şəhərləri vurulsun, hərbi bazaları vurulsun, hərbi aerodromlar vurulsun. Bəli, bu perspektiv tam realdır. Bir müddətdən sonra yəqin ki, həqiqətən də Rusiyanın tarixi torpaqlarındakı hərbi obyektlər həmin o qərb silahları ilə vurulub dağıdılacaq, yandırılacaq və müharibə Rusiyanın içinə keçəcək. Əsl onda hiss edəcəklər. Burada dərhal bir arayış verim ki, indi bəzilərinizdə sual yarana bilər ki, axı, İndi də hətta 1000 kilometr dərinlikdə, 1500 kilometr dərinlikdəki obyektlər vurulur. Onlar hərdən bir baş verir Ukraynanın öz yerli istehsalı olan puaların vasitəsilə. Amma bu raketlərin gücü, partlayıcı gücü 10 dəfə güclüdür onlardan və daha dəqiq silahlardır. Yəni, bunlar daha ciddi silahlardır. Həmin o pualardan ki, istifadə edir Ukrayna, o əlatsızlıqdandır. Onlar da bir işə yarayır. Neft ayırma zavodlarını yandırırlar, müəyyən zavodlara zərər vururlar. Amma bu raket sistemləri çox dağıdıcı silahlardır. Ona görə də deməli, Rusiyanın Avropa hissəsinə savaş indi gələcək. Və Rusiyanın əhalisi də bu savaşı hiss edəcək. Bəs Rusiya nə edəcək? Rusiyanın səhvi onda olub ki, əlində olan bütün vasitələrdən artıq istifadə edib. Rusiyanın artıq rezervdə heç nəyi qalmayıb. Nüvə silahından başqa Rusiyanın istifadə eləmədiyi heç nə qalmayıb. Ən müasir raket sistemlərinin hamısından, Sirkondan, Xəncərdən, İskəndərdən, bütün raket sistemlərindən istifadə edib. Ən ağır bombalardan 1 ton yarımlıq bombalar atıb Ukraynaya, 3 ton yarımlıq bombalar atıb Ukraynaya.
ən müasir təyyarələrini, Su-35-ləri, Su-34-ləri istifadə edib. Daha bundan aynası yoxdur Rusiyanın. Həmin o S-400-lər də kara gəlməyib, həmin o Su-35-lər də kara gəlməyib. Yeri gəlmişkən, hər ikisini ən müasir silah kimi Rusiya istəyirdi ki, bizim Türkiyədəki qardaşlarımıza, belə deyək də, bu nə qədər düzgün o ifadə olacaq bilmirəm, sırmaq istəyirdilər 5-ci nəsil silahlar kimi. Türkiyədə də buna inananlar olmuşdu. Onlar yəqin indi sevinirlər ki, o səhv eləmədilər. Su-35-ə allanıb, deməli, o F-16-lardan və s.dən imtina eləmədilər. O alınmış S-400-lərində indi aqibətini görürlər. Çox rahat 1 milyonluq raketlərlə onları silahdan, demək, sıradan çıxardırlar. Hansı ki, o S-400-lərin qiyməti 1 milyard dollardır. 1 milyonluq raketlə vurub sıradan çıxardırlar həmin o S-400-ləri. Başqa sözlə, Rusiyanın artıq rezervdə heç bir vasitəsi qalmıyor. Hə, indi başlayıblar nüvə silahı ilə şantaj eləməyə, təhdid eləməyə. Amma artıq mətbuatdan bilirsiniz, mən də bu barədə danışmışam, onu görə təkrarlamaq istəmirəm. Taktiki nüvə silahından istifadə olunması Rusiya üçün dəhşət olar. Artıq Rusiya rəhbərliyi konkret xəbərdar edilib ki, əgər taktiki nüvə silahından savaşda istifadə olunsa, o zaman Ukraynanın ərazisindəki bütün hərbi obyektləri ABŞ silahlı qüvvələri tərəfindən, artıq bu dəfə Ukrayna yox, birbaşa ABŞ silahlı qüvvələri tərəfindən bir neçə saatın ərzində darmadağın ediləcək və bunun xəbərdarlığı edilib rəsmi qaydada. O biri tərəfdən Çin çox ciddi şəkildə mövqeyə qoyub ki, heç bir tərəf nüvə silahından istifadə edə bilməz və Rusiyanın nüvə silahından istifadəyə getməsi Çini də itirmək olar. Ona görə də Rusiyanın bu şansı da yoxdur. Ritorikada nə qədər hay-küy salsalar da heç bir əks tədbir görmə imkanları yoxdur və bu iki mühüm qərar savaşın taleyini bu yay xeyli dərəcədə dəyişəcək.